Salam edim. Mənim adım Samurat Fatavik. 20 yaşındayım. Mən Şöraz Data Okul Mərkəzinin webdə sulaş kursunda okuturman damlalarımızdan. Məsə yaxşı qızıqarlı ətbətəli dərslərimizi BRG istəyəndim. Dostum Masahat Bəriyin gəlisinin. Kəyin BRG gəlindən kəyin şu BRG muxtunə adam keyfiyyətini götərədi onun. Örgənsə bu istiyakını yenə də yüksətirədi onun. Muxt babərdə ən adama təsir edən nəsə su oldu belə mənə. Kəyin ondan təşkar belə gəyəndən birinci gündən başlayıb qız qısım yenə yüksəkdir. Hər gün təzə yeni nəsə öyrənəmiz. Şu hər səfər gəyimizdə yeni nəsə öyrənəsə bu an istəkimiz güclü. Hazırda HTML, CSS, Node.js, JavaScript kimi türlü dasturlar, proqramlar ötəmiz. Ən azı istəyirəmiz HTML ilə onun dizaynı CSS data oku mərkəzində həm məqulayıq qaba ən adama yakadan nərsə bu şarayıd muxud nəsin nəsə adam muxta qarab keyf edildiklənədi qızıqışı yoxanadı örgənisi güçəyədi sudanmalarımızdan ustazlarımız qızıqdırıb dərsini hər xil dənsələ bilən, video roliklə bilən örgətədilər.